Qardaş özü bilirdi ki, shortiklə gedəndə o kəftdə problem yaşayacaq. Çatdı edim ki, bu şalvarla shortiki dəyişməy sənə. Bu qədər çətin idi o şortu şalvarla əvəz demək. Qalayınyuz xəbər verir ki, bu sözləri TV-nin Sabahı saxlamayaq proqramına İsmailoğlunun Qalaca kəndindəki şort qiymə alma qalığı ilə bağlı danışan Yeni Yazarlar və Sənətçilər İctimai Birliyinin sədri, yazıçı-kulturoloq Aydınxan Əbilov deyib. O bildirib ki, şortu şalvarla əvəz eləmək üçün 2 dəqiqə vaxt lazımdır. Onsuz da təbiət daşlarını ödəmək üçün ağacın dibinə gedirsən, elə ora gedib şalvarını dəyişmək olardı. Ayaqlarını uşaqlar, xanımlar görür, onlara təsir eləyə bilərsən. Yazıçının bu fikirləri sosial şəbəkə istifadəçiləri arasında bir mənalı qarşılamayıb, çoxları onun sözlərini laq obyektinə çeviriblər. Həmin videonu təqdim edirik.